Kainat Gənclik Mərkəzinin fəaliyyətini son illər həyata keçirdiyi iri miqyaslı beynəlxalq layihələrin əhəmiyyətinə görə uğurlu hesab etmək olar. Ənənəvi beynəlxalq uşaq musiqi festivalları, İslam dünyası gənc klassik musiqi ifaçılarının beynəlxalq müsabiqələrinin Respublikamızın mədəni həyatında böyük əks-sədaya səbəb olması görülən işlərin nəticəsi kimi dəyərləndirilə bilər. Ölkə səviyyəsində uğurla həyata keçirilən gənclər siyasəti konsepsiyasında beynəlxalq əlaqələrin genişlənməsinə xüsusi yer verilir. Son illər reallaşan beynəlxalq layihələr ölkəmizin mədəni həyatında əhəmiyyətli rol oynamaqla bərabər yaradıcı gənclərimizin xarici ölkələrdən olan həmyaşıdları ilə mübadilə platformasına çevrilmişdir. İSESCO-nun Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin dəstəyi, Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin iştirakı, Bakı Musiqi Akademiyasının təşkilatçılığı ilə Kainat Gənclik Mərkəzinin keçirdiyi İslam Dünyası Gənc Klassik Musiqi İfaçılarının 6-cı beynəlxalq müsabiqəsi sıçrayış dövründən inkişaf mərhələsində qədəm qoymaqdadır. 2017-ci il aprel ayının 4-ü və 5-də Bakı Musiqi Akademiyasında Azərbaycandan olan iddiaçıların hər iki yaş qrupu üzrə 75 yaradıcı gəncin iştirakı ilə dinləmələr keçirildi. Aprelin 18-19-da isə xarici ölkə iştirakçılarının kiçik və böyük yaş qruplarının beynəlxalq tərkibli münsiflər heyətinin iştirakı ilə 113 gənc iddiaçı müsabiqənin təntənəli açılış dinləmələrində iştirak etdilər. Aprel 20-sində Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının böyük konsert salonunda qaliblərin mükafatlandırılması mərasimi ilə bağlı çıxış edən Kainat Gənclik Mərkəzinin direktoru Rahib Rəsulzadə, İdman və Gənclər Nazirinin müavini İntiqam Babayev, Müsiflər Heyətinin sədri xalq artisti Yeganə Axundov öz çıxışlarında belə beynəlxalq tədbirin keçirilməsinin əhəmiyyətini vurğuladılar. Dinləmələrə görə çıxış edən hər bir gənc müsabiqədə iştirakinə görə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin sertifikatları ilə təltif olundular. Beynəlxalq tərkibli müsiflər heyəti tərəfindən müəyyənləşdirilən qaliblər hər 3 yaş qrupu və musiqi sinifi üzrə 3 nominasiyada mükafata layiq görüldülər. Beynəlxalq müsabiqədə həm də bir baş mükafat, Qran Piri də təsis edilmişdir. Yer tutmuş qaliblərə xüsusi diplomlar və hədiyyələr təqdim olundu. Təşkilat Komitəsi adından müsabiqəyə dəvət olunmuş müsiflər heyətinin hər bir üzvü də xatirə hədiyələri ilə və müsabiqədə peşəkarlıq nümunəsi göstərdiklərinə görə sertifikatlarla mükafatlandırıldılar. Digər nominasiyalar üzrə klassik əsərin ən yaxşı ifasına görə Bakı Musiqi Akademiyası Təşkilat Komitəsi isə müsabiqənin ən kiçik iştirakçısına xüsusi mükafat və diplomlar təqdim etdi. Müsabiqənin nəticəsi məni qane etdi, çünki hər bir ölkənin nümayəndəsi kənarda qalmadı, iştirak elədi, laureat oldu, diplom aldı və hər ölkə gördü ki, burada çox obyektiv münasibət var hər bir kəsə. Baxmayaraq ki, Azərbaycan musiqiçilərinin səviyyəsi çox yüksəkdir, amma biz onların da musiqiçilərinə qiyməti obyektiv veririk. Bu konkursda 3-cü yer aldım və buna da sevinirəm. Daha ilk öncə bununla Estoniyada keçirilən, Narva şəhərində keçirilən Baltika Ulduzları konkursunda Qran Pri mükafatına layiq görüldüm. Buradakı müsiflər heyətimizə də təşəkkür edirəm, məni dəyərləndirdilər. Merhaba, adım Yılmaz Dikisizgöz, Türkiye'den geliyorum. Bu seneki yarışmada ikinci yer tuttum. Buradaki yarışma gerçekten çok profesyonel ve çok temiz bir yarışma. Tüm İslam ülkelerinin adına buraya davet ediyorum herkesi. Genç müzisyenler buraya gelip siz de buradaki hoşgörüden, memnuniyetten siz de faydalanabilirseniz. Çok memnun kalırız herkes. Buradaki ortam çok güzel. Herkesi bekliyoruz. 8 ölkə Azərbaycan daxil olmaq, 9 ölkə burada iştirak edir. 2 qrupdur, 2 yaş qrupu, 15 yaşadək kiçik qrup, 16-dan 20-yədək böyük qrup. Demək olar ki, bütün ölkələr, təmsil olunan ölkələrin nümayəndələri yaxşı çıxış ediblər. Beynəlmilər tərkibli münsiflər heyətidir. Onların qərarı ilə 1-ci, 2-ci, 3-cü yerlər təqdim olub hər qruplar üçün 5 həvəsləndirici mükafat, ayrı-ayrı nominasiyalar üzrə diplomlar təhsil olunub. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, Azərbaycan Respublikası Mədəniyyət Turizm Nazirliyi, Xarici İşlər Nazirliyi, Bakı Musiqi Akademiyası bu tədbirin keçirilməsində, bu müsabiqənin keçirilməsində müstəsna rolu var. İslam dünyasında ən böyük təşkilatlardan biri olan, mədəni təşkilatlardan biri olan İSESCO-da bizim bu layihənin tərəfdaşları sırasında. Biz fəxr edirik ki, Kainat Gənclik Mərkəzi bu layihənin coğrafiyasının genişlənməsi üçün əlindən gələni əsirgəyir.